Yol hərəkəti qaydaları hər birimiz üçün həyati əhəmiyyət daşıyır. Amma həssas qrupdan olan, xüsusilə də əlilliyi olan şəxslər üçün bu qaydaları bilmək təhlükəsizliklə yanaşı müstəqil hərəkət etmək hüququnun da açarıdır. Məhz bu səbəbdən də Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində Dostluğa Yol Aç adlı layihə həyata keçirilib. Layihə çərçivəsində iştirakçılara nəinki yol nişanları və qaydalar öyrədilir, həm də onların real həyatda, küçədə, keçidlərdə, ictimai nəqliyyatda özlərini daha təhlükəsiz və inamlı hiss etmələri üçün praktik təlimlər keçirilir. Bu maarifləndirmə işində bizə dəstək olduqlarına görə təşəkkür edirik və uşaqlara bu mən düşünürəm ki, onların gələcəklərində də, bugünkü günlərində də çox əhəmiyyət kəsb edəcək ki, yol hərəkəti qaydalarına riayət etsinlər. Ən əsası onlara biz bugün işıqforlarla hərəkəti, yəni piyadalara aid olan işıqforlarla sürücülərə aid olan işıqforlar arasındakı fərqi izah etdik. Piyada keçidləri, yeraltı, yerüstü keçidlər barəsində məlumatlar verdik. Biz il boyu tədris ili ərzində müxtəlif məktəblərdə bu cür maarifləndirmə işi aparmışdıq. Digər məktəblərdən çox fərqli oldu. Uşaqların səmimiyyəti də, uşaqların fəallığı da, uşaqların söz verməsi də. Mən belə nəticəni mən düzü deyim, gözləmirdim. Elə bilirdim ki, bunlarda təsəvvür ümumiyyətcə yoxdur. Ancaq gördüm ki, yox. Bunların həm təsəvvürləri var, həm də çox səmimi qəlbdən söz verirlər ki, biz yol hərəkəti qaydalarını pozmayacağıq. Burada apardığımız maarifləndirmə işlərində bir daha gördük ki, uşaqların diqqətini yoxladıq. Rəngləmə materialından, oyunlarla. Bu da onlar üçün əyləncə oldu. Mən elə bilirdim ki, bu oyunda alınmayacaq, ancaq çox gözəl alındı. Buna da çox sevindim. Yol hərəkəti qaydaları haqqında məlumatlar öyrəndim. Əvvəldən məlumatın var idi, bilirdin yol hərəkəti qaydalarını, yoxsa burada öyrəndin? Bilirdim. Bilirdin. Nələri öyrəndin burada? Svetofor haqqında, işıqları haqqında. Maraqlı oldu sənin üçün? Bəli. Mənim adım Güldür'dür. Mən bütün yol hərəkət qaydalarını bilirdim. Tədbir çox xoşuma gəldi. Bugünkü təlimdən bilmədiyim məlumatları öyrəndim. Əvvəl bilirdin yol hərəkəti qaydalarını? Nələri bilirdin? İşıqfordan necə istifadə edildiyini, bəzi yol hərəkəti qaydalarını bilirdim. Tədbirin sonunda təlim iştirakçılarına diplomlar verilir.